6 aydır Türkiyədən maklə eləyirəm və sizlər üçün 6 dənə dəniz kənarında, Qızılqumda qəşəng yer tapmışam. Hamısını bir-bir sadalayıram, qiymətlərini də deyirəm. 5 sot çıxarışlı torpağın üzərində bir otaqlı bağ evi, çimərlikdən cəmi 500 metrə məsafədə. Qazı, işığı, suyu, interneti çəkilib. Cəmi qiyməti 62 min manat. 8 sot çıxarışlı torpağın üzərində bir otaqlı bağ evi yeni tikildi və 2 otaqlı köhnə tikili. Çimərlikdən cəmi 600-700 metr məsafə düz internet məktəbinin yanındadır. Asfalt yolu da var. Qazı, işığı, suyu, interneti çəkilib, cəmi qiyməti 90 min manat. 6 sot çıxarışlı torpaq, Qızılqum çimərliyə cəmi 400-500 metrə məsafədə. İnterneti çəkilib, qazı, işığı, suyu, artizan suyu. Cəmi qiyməti 30 min manat, çox super torpaqdır. 5 sot çıxarışlı torpaq, bu jackpot. Düz dənizin yanındadır. Dənizdən elə bil ki 3-cü, 4-cü həyətdə arxasında. Düz qapısından çıxdın dəniz görsən. İçində bir dənə qəşəng villa tiksən, promo dənizə panoraması var. Qazı, işığı, suyu, interneti, su artizan olacaq. Həyətində də bir dənə balaca yarımtükli hovuzu var. Cəmi qiyməti 50 min manat. Çox superdir. 10 sot çıxarışlı torpağın üzərində 7 otaqlı bağ evi tikilib, çıxarışlı torpağın üzərində 2 mərtəbədə, 3-cü mərtəbəsi mansardır. Həyətində də bir dənə balaca bir otağı var, içində salon üzərinə kimi var. Hər mərtəbəsində özü salon üzəri var. Qazı, işığı, suyu, interneti çəkilib, həyətində kamerasına kimi var, bağ da salınıb həyətində. Çox geniş həyətdir, 110 min manat cəmi qiyməti. 12 sot torpağın 5 sotun çıxarışı var. Bu başqa torpaqda deyirəm. Qazı, işığı, suyu, interneti var. Supros artizan olmalıdır, dəqiq bilmirəm. Onu maraqlananlar soruşa bilər. Cəmi qiyməti 80 min manat, dənizdən cəmi 400-500 metrə məsafədə. Hamısı dəniz kənarındadır. Bütün torpaqların sənədləri, çıxarışları, texniki pasportları xüsusi mülkiyyətdir, tikili təyinatlıdır. 99 illiyi deyil, super, hamısı sənədlər qaydasında.